Ümumili lider Heydər Əliyevin qüdrətli dövlətin qurulmasına yönələn uzaqgörən inkişaf strategiyası son 17 ildə Azərbaycan Prezidenti İlham Əliyev tərəfindən böyük uğurla davam etdirilib. Ölkəmizin siyasi-iqtisadi imkanları daha da genişlənib, beynəlxalq aləmdə nüfuzu artıb, nəzərdə tutulan bütün sosial-iqtisadi proqramlar tam icra edilib, iqtisadiyyatımız artıb. Keçən ilin əvvəlindən indiyə dək sahibkarlığın inkişafı fondu tərəfindən müvəkkil kredit təşkilatları vasitəsilə ümumi dəyəri 450 milyon manat olan 887 sahibkara geri qaytarılan vəsaitlər hesabına 130 milyon manat, o cümlədən 857 kiçik və orta həcmli layihəyə 24 milyon manat güzəşli kredit verilib. Bu kreditlərdən istifadə etməklə investisiya layihələrinin reallaşdırılması 3800 ədək yeni iş yerinin açılmasına imkan yaradıb. Ölkədə iqtisadiyyatın inkişafından danışanda qadın sahibkarlığının tərəqqisi gözlər önündə canlanır. Bu istiqamətdə isə Azərbaycanda qadın sahibkarlığının inkişafı assosiasiyası İctimai Birliyi böyük həvəslə çalışır. 26 oktyabr 2007-ci il tarixində yaradılmış və 21 dekabr 2017-ci il tarixində Azərbaycan Respublikası Ədliyyə Nazirliyi tərəfindən rəsmi dövlət qeydiyyatına alınmış. Azərbaycanda Qadın Sahibkarlığının İnkişafı Assosiasiyası İctimai Birliyi Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin müvafiq fərmanı ilə təsdiq edilmiş kiçik və orta sahibkarlığı üzrə strateji yol xəritəsinin icrası çərçivəsində Azərbaycan Respublikası İqtisadiyyat Nazirliyinin, Azərbaycan Respublikası Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin və Azərbaycan Sahibkarlar Təşkilatları Milli Konfederasiyasının təşəbbüsü ilə təsis olunub. Aksiya 2019-cu il ərzində Birləşmiş Millətlər Təşkilatının dayanıqlı inkişaf məqsədlərinə cavab verən sahələrdə biznes xidmətlərinin göstərilməsinə, səmərəli əməkdaşlıq məlumatlandırma aksiyaları və maarifləndirmə kampaniyalarının təşkil olunmasına dəstək göstərib. Ümumilikdə 2019-cu il ərzində bir çox layihələrə imza atan assosiasiya qadın sahibkarlığının inkişafında üzvlərin daha da maariflendirilməsi üçün 30 təlim seminar proqramı, regionda biznesi yeni başlayan 25 qadına toxum kapitalı, əl işləri ilə məşğul olan sənətkarlar üçün 15-dən artıq satış sərgisinin keçirilməsi, 10 xarici səfər, ikisi beynəlxalq təşkilat olmaqla 3 qrant layihəsi, 3 tərəfdaşlıq layihəsi, 3-ü beynəlxalq olmaqla 4 forum, qadınlar üçün 2 sosial məqsədli əyləncə tədbiri, biri yerli olmaqla 4 beynəlxalq memoranduma Azərbaycanda Qadın Sahibkarlığının İnkişafı Assosiasiyası tərəfindən imza atıldı. Assosiasiya Azərbaycan Respublikası İqtisadiyyat Nazirliyi, Azərbaycan Respublikası Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi və Azərbaycan Dövlət Komitəsi və Azərbaycan Sahibkarlar Təşkilatları Milli Konfederasiyası, Azərbaycan Respublikasının Prezidenti yanında Qeyri-Hökumət Təşkilatlarının Dövlət Dəstəyi Şurası ilə yanaşı Kiçik və Orta Biznesin İnkişafı Agentliyi, Azərbaycan Mikromaliyyə Assosiasiyası, Birləşmiş Millətlər Təşkilatının İnkişaf Proqramı, Almanya Beynəlxalq Əməkdaşlıq Cəmiyyəti, İsveçrə Əməkdaşlıq Təşkilatı, Kapital Bank, Beynəlxalq Bank, Rabitə Bank, Bakı Tekstil Fabriki, Azersun Holding, Liz Group, Logix, 166 yük daşıma və logistika şirkəti, Şəms Tərcümə şirkəti ilə sırf əməkdaşlıq fəaliyyəti göstərib. (21) yanvar 2019-cu ildə İqtisadiyyat Nazirliyi Sahibkarlığın İnkişafı Fondunun dəstəyi və Azərbaycanda Qadın Sahibkarlığının İnkişafı Assosiasiyasının təşəbbüsü ilə Bakı Biznes Mərkəzində qadın sahibkarların güzəşli maliyyə resurslarına çıxışlarının dəstəklənməsi mövzusunda işgüzar forum və qadınların əl işlərindən ibarət sərgi keçirildi. Əsas məqsədi qadın sahibkarların işgüzar fəaliyyətinin artırılması, fəaliyyət istiqamətləri üzrə, maliyyə istiqamətləri üzrə maliyyə ehtiyaclarının öyrənilməsi, güzəşli maliyyə resurslarına çıxış imkanlarının genişləndirilməsi, yeni texnologiyaların tətbiqinin stimullaşdırılması, biznes fəaliyyətinin perspektivləri üzrə müvafiq maarifləndirilmişlərin aparılması, qarşılıqlı dialoq əsasında işgüzar əlaqələrin qurulması olan tədbirdə 250-dən çox şəxs iştirak etdi. Forum maliyyə kreditlərinin əldə olunması üçün assosiasiyaya daxil olan qadın sahibkarların çoxsaylı müraciətləri əsasında keçirilib. Ölkədəki sahibkar qadınların bir çətir altında toplamağa çalışan assosiasiya tərəfindən Bakı Biznes Mərkəzində 8 mart Beynəlxalq Qadınlar Gününə həsr olunan tədbir isə xüsusi qeyd olunmalıdır. Tədbirdə giriş sözü ilə çıxış edən Azərbaycan Qadın Sahibkarlığının İnkişafı Assosiasiyasının İdarə Heyətinin sədri Səkinə Babayeva mötəbər gün münasibəti ilə Azərbaycan xanımlarını təbrik edib. Ölkəmizdə qadın sahibkarlığının inkişafına dövlət dəstəyindən danışan aksiya sədri, dövlət başçısı cənab prezident İlham Əliyev və birinci vitse prezident
xanım Mehriban Əliyevaya diqqət və qayğıya görə təşəkkürünü bildirir. Daha sonra ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsi, Respublika Sahibkarlar Təşkilatları Milli Konfederasiyası, Kiçik və Orta Biznesin İnkişaf Agentliyinin rəsmilərinin və tərəfdaşlarının çıxışları dinlənilib. Tədbirin rəsmi hissəsindən sonra bədii hissə start götürüb. Burada xalq artisti Fidan Hacıyevanın ifası dinlənilib. Azərbaycan Milli Geyim Mərkəzinin rəhbəri, modelyer dizayner Gülnarə Xəlilovanın milli geyim kolleksiyası və toxunuş kolleksiyasının nümayişi olub. Daha sonra xanımın zəmbili adlı aksiyon baş tutub. Viktorinanın qalibləri sənətkar qadınların əl işlərindən ibarət məhsullarla təltif edilib. Tədbirdə həmçinin Azərbaycan Xalq Cümhuriyyəti 100 il, Azərbaycan qadınının seçki hüququnun verilməsi forumunda iştirak edən xanımları mükafatlandırma mərasimi baş tutub. İş qadınlar arasında kulinariya müsabiqəsi adlı layihədə uğurlu olub. 9 aprel 2009-cu il tarixində Turizm və Sosial Xidmətlər üzrə Bakı Dövlət Peşə Mərkəzində Almaniyanın MKN şirkəti və Azərbaycanda Qadın Sahibkarlığının İnkişafı Assosiasiyasının birgə təşkilatçılığı ilə İş qadınlar arasında kulinariya müsabiqəsi adlı layihəsi keçirilib. Layihənin əsas məqsədi iş qadınlarının mətbəxtə də necə güclü potensiala malik olduqlarını göstərmək olub. Mayın 6-sında İqtisadiyyat Nazirliyinin Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin dəstəyi, Azərbaycanda Qadın Sahibkarlığının İnkişafı Assosiasiyası və Education Hub təşkilatçılığı ilə Qadın Sosial Sahibkarlar Forumu keçirilib. Azərbaycanda sosial sahibkarlığın təşviq olunması və bu sahədə məlumatlılığın artırılması və beynəlxalq təcrübənin öyrənilməsi məqsədi ilə təşkil olunmuş tədbirdə aidiyyatı dövlət qurumlarının, beynəlxalq təşkilatların nümayəndələri, eləcə də bir sıra xarici ekspertlər iştirak ediblər. Tədbirdə çıxış edən İqtisadiyyat Nazirinin müavini Niyazi Səfarov ölkəmizdə sahibkarlığın xüsusilə, xüsusən qadın sahibkarlığının inkişafı istiqamətində görülən işlər barədə məlumat verib. Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri müavini Aynur Sofiyeva, İqtisadiyyat Nazirliyinin tabeliyində Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin İdarə Heyətinin sədri müavini Nadir Ədilov və Azərbaycanda Qadın Sahibkarlığının İnkişafı Assosiasiyasının İdarə Heyətinin sədri Səkinə Babayeva ölkəmizdə sahibkarlığın inkişafı bu sahədə həyata keçirilən tədbirlər barədə məlumat verib. Təmsil etdikləri qurumların sosial sahibkarlığın təşviqi və inkişafı istiqamətində reallaşdırdığı tədbirləri və layihələri diqqətə çatdırıblar. İyunun 21-də Qadın Sahibkarlığının İnkişafı, Təcrübə, İmkanlar və Nailiyyətlər mövzusunda keçirilən Beynəlxalq Forum Aksiya və Ailə Qadın və Ailə Uşaq Problemləri üzrə Dövlət Komitəsinin arasındakı əməkdaşlığın ən bariz nümunələrindən biridir. Tədbiri giriş sözü ilə açan Azərbaycan Respublikası Başnazirinin müavini Əli Əhmədov bildirib ki, Azərbaycan hökuməti qadınların sahibkarlıq fəallığının artırılmasına böyük önəm verir. Ölkəmiz son illərdə iqtisadi inkişaf sahəsində uğurlar qazanmasına görə müstəqilliyini əldə etmiş ölkələrdən biridir. Azərbaycanın iqtisadi potensialının artırılmasında qadın sahibkarlığının böyük rolu var. Forumda dünyanın ondan çox ölkəsində Türkiyə, Rusiya, Gürcüstan, İran, Ukrayna və s. 30-dan çox nümayəndə iştirak edib. Forum çərçivəsində Türkiyədən Qadın Girişimcilər Dərneyi ilə aksiya arasında əməkdaşlıq memorandumu imzalanıb. Assosiasiya 2019-cu il ərzində iki beynəlxalq yeni layihələrə start verdi. Bunlardan birincisi 2018-ci ildə əməkdaşlığın təməli qoyulmuş Almaniya Beynəlxalq Əməkdaşlıq Cəmiyyəti, digəri isə İsveçrə Əməkdaşlıq Təşkilatı oldu. Hər iki təşkilatla müxtəlif regionlarda qadınların iqtisadi cəhətdən gücləndirilməsi üçün bir çox addımlar atıldı. İlkin olaraq Almaniya Beynəlxalq Əməkdaşlıq Cəmiyyəti ilə kənd turizminin inkişafında qadın sahibkarlarının rolunun artırılması məqsədi ilə qadınların iqtisadi və sosial həyat iştirakinin təşviqi və peşəkar şəbəkələnməsi layihəsinin tərəfdaşlarından biri də aksiya oldu. Yay aylarında başlayan layihədə turizmlə bağlı bir çox mövzuların araşdırılması, yerli tələbatın öyrənilməsi, sahibkarların məlumatlılığının peşəkar səviyyədə artırılması ən vacib məsələlərdən biri oldu. Aksiya İsveçrə Əməkdaşlıq Fondunun dəstəyi ilə qadınların inkişafına töhfə verəcək xəbəri də media tərəfindən rəğbətlə qarşılandı. Azərbaycanda Qadın Sahibkarlığının İnkişafı Assosiasiyası təşkilatçılığı İsveçrə Əməkdaşlıq Fondunun qrant vasitəsi ilə Tovuz rayonunda ailə başçısı qadın olan həssas ailələrin iqtisadi gücləndirilməsi layihəsi icra edilməyə başladı. Layihənin məqsədi Tovuz rayonunda yeni fəaliyyətə başlayan sahibkarların dəstəklənməsi üçün ailə başçısı qadın olan ailələrin intensiv şəkildə bacarıqlarının artırılması və onlara biznes üçün toxum kapitalın verilməsi vasitəsilə iqtisadi cəhətdən gücləndirilməsidir.
Daha sonra Azərbaycan Respublikasının Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi ilə Azərbaycanda Qadın Sahibkarlığının İnkişafı Assosiasiyası, İctimai Birliyin həyata keçirdiyi nigaha hazırlaşan qızlara ailə daxili münaqişələrin aradan qaldırılması mövzusunda psixoloji marifləndirmə adlı layihə həyata keçirilib. Layihə Tovuz, Şəmkir, Bərdə, Xaçmaz, Lənkəran rayonlarında və Bakıda baş tutub. Həmçinin regionlarda yerləşən asan xidməti nigah şöbələri və yaxud bu missiyanı həyata keçirən nigah evləri və qadın məsləhətxanaları ilə birgə gənc ailələr, problemli ailələr üçün psixoloji xidmət təşkil edilib. Azərbaycan Sahibkarlar Konfederasiyasının və Kiçik və Orta Biznesin İnkişaf Agentliyinin təşəbbüsü ilə Azərbaycan Kənd Təsərrüfatı Nazirliyinin tabeliyində Dövlət Aqrar Ticarət Şirkətinin dəstəyi, aksiyanın tərəfdaşlığı, proaktiv şirkətin təşkilatçılığı ilə 21-23 iyun tarixlərində Dənizkənarı Milli Parkda Orqanik Qıda Festivalı keçirildi. Azərbaycanda Qadın Sahibkarlığının İnkişaf Assosiasiyası da həmin tədbirdə iştirak edərək aksiya stendi altında rayon və kəndlərdən olan qadın və qıda istehsalçıları məhsullarını satışı təmin etmişdi. Daha bir uğurlu iş, BMT-nin inkişaf proqramının dəstəyi və Azərbaycanda Qadın Sahibkarlığının İnkişafı Assosiasiyası tərəfdaşlığı Cənubi Qafqazda qadınların iqtisadi səlahiyyətlərinin artırılması layihəsi çərçivəsində aksiya tərəfindən Xəzər, Qusar və Sabirabad rayonlarından olan qadın sahibkarlar üçün kommunikasiya, reklam, promotion və marketing təlimləri keçirildi. Oktyabr 2019-cu il tarixində Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi və Beynəlxalq Türk Mədəniyyəti və İrsi Fondunun birgə təşkilatçılığı ilə Dövlət Komitəsində Türk Dünyasının Qadını Keçmişdən Bugünə mövzusunda beynəlxalq konferans keçirildi. Konferansda Azərbaycan Qadın Sahibkarlığının İnkişafı Assosiasiyasının İdarə Heyətinin sədri Səkinə Babayeva, Azərbaycan Respublikası Millət Vəkilləri, Azərbaycan Milli Elmlər Akademiyasının nümayəndələri və bir sıra dövlət qurumlarının qadın nümayəndələri iştirak edib. Tədbirdə üzvləri və türk dilli dövlətdən olan qadınların əl işlərindən ibarət sərgi ilə də tanış oldular. Oktyabr 2019-cu il tarixində Azərbaycanda Qadın Sahibkarlığının İnkişaf Assosiasiyasının və Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin birgə əməkdaşlığı ilə Azərbaycan Respublikası Ədliyyə Nazirliyinin Penitensiyar Xidmətinin 4 saylı cəza çəkmə müəssisəsində tədbir təşkil olundu. Tədbir zamanı cəza müddətinin bitməsinə az qalmış xanımlarla görüş keçirildi. Görüşün əsas məqsədi azadlığa çıxdıqdan sonra sosial həyata daha tez uyğunlaşmaqlarına kömək etmək və onların işlə təmin etmək və bununla bağlı İlkin olaraq psixoloji təlimlər davamında isə xanımların istehsal etdiyi məhsulların satışına dəstək göstərmək nəzərdə tutulur. Noyabrın 18-də Azərbaycan Qadın Sahibkarlığının İnkişafı Assosiasiyası Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi ilə birgə Qlobal Sahibkarlıq Həftəsinin qeyd olunmasına həsr edilmiş Üfüqdə Yeni Fürsətlər Qadın Sahibkarlara Yaşıl İşıq mövzusunda ikinci forum keçirildi. Azərbaycan Qadın Sahibkarlığının İnkişafı Assosiasiyasının İdarə Heyətinin rəhbəri Səkinə Babayeva ölkəmizdə qadın sahibkarlarının biznes imkanlarının artırılması istiqamətində həyata keçirdikləri layihələr barədə danışıb. Belə ki, bu müddət ərzində assosiasiya fəaliyyətinin ilk ilində 208 tədbir, 2019-cu ildə isə 273 tədbir keçirmişdi. Başnazirin müavini Əli Əhmədov forumda çıxış edərək deyib ki, Azərbaycan iqtisadiyyatının imkan verdiyi çərçivədə prezident və hökumət tərəfindən insanların rifahının yaxşılaşdırılması istiqamətində addımlar atılacaq. Başnazirin müavini vurğulayıb ki, Azərbaycanda qadın sahibkarlığının daha da inkişaf etdiyi və iqtisadiyyat sahəsində qadınların fəal iştirakı göz qabağındadır. Ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsinin sədri kimi çıxış edən Hicran Hüseynova bildirib ki, Azərbaycanda qadın sahibkarlarının sayı ilbeyli artır. Daha sonra Azərbaycan Sahibkarlar, İşə Götürənlər Təşkilatları Milli Konfederasiyasının Prezidenti Məmməd Musayev, BMT-nin İnkişaf Proqramının Azərbaycandakı rezident nümayəndəsi Alessandro Frakasetti, Kiçik Orta və Biznesin İnkişafı Agentliyinin İdarə Heyətinin sədri Orxan Məmmədov çıxış edərək bildiriblər ki, Azərbaycanda qadınlar digər sahələrdə olduğu kimi sahibkarlığın inkişafında da mühüm rol oynayır və biznes fəaliyyəti ilə fəal şəkildə
məşğul olurlar. Forumda uğurlu qadınların hekayəsi, incəsənətdə sahibkarlığın inkişafı, Azərbaycan turizm biznesi, evdə məşğulluğun inkişafı, biznes fəaliyyəti olan qadınlar, üstünlüklər, çətinliklər və imkanlar, Azərbaycanda sahibkarlığın təşviqində biznes təhsilinin rolu və bankların qadınlara göstərdiyi dəstək mexanizmləri mövzularında panel müzakirələr aparılıb. Sonda isə assosiasiyada fəaliyyətinə görə Azərbaycan Milli Geyim Mərkəzinin rəhbəri Gülmarə Xəlilova, regionlar iş komissiyasının rəhbəri Kəmalə Məmmədli, Asena MMC-nin rəhbəri Sevda Nəcəfova, Nərgiz klinikasının rəhbəri Məlahət Qəhrəmanova, komissiya rəhbərləri, assosiasiya üzvləri və işçi heyəti mükafatlandırılıb. Forumda qadınların əl işlərindən ibarət ən əməyi göz nuru çərçivəsində sərgi keçirilib. Kimdən 9-cu uğurlu ilin yekunu isə assosiasiya ailəsinin yeni il şənliyində bir yerə toplanması oldu. Şənlikdə assosiasiya üzvləri həm yekunlaşan ilin nəticələrinin hesabatını verdi, həm də 2020-ci ilin uğur gətirəcək strateji yolunu çizdilər. Əminliklə söyləmək olar ki, 2019-cu ildə Azərbaycanda əlverişli biznes mühiti formalaşdırmaqla yanaşı, islahat proqramları çərçivəsində həyata keçirilən kompleks tədbirlər nəticəsində mikroiqtisadi sabitlik və dayanıqlı iqtisadi artım təmin edilib. Bu uğurlu yol növbəti illərdə davam etdiriləcək.